Salam əziz müştərilərimiz, bütün mallar 3 manat olan mağazamız artıq xırdalanda və buranın çox adam indi tam dəqiq olaraq yeri ünvanı tanımır. Bura elə bir ki 120 nömrəli marşrutun astanovkası. Çox marşrutun burada astanovkası var. Demək olar ki bütün marşrutlar gəlib burada dayanır. Yəni çətin bir yerdə deyir, bütün mallar 3 manat artıq xırdalanda. Gəlib bütün modellərdən hər cür çeşidlərdən əldə eləyə biləcəksiniz. Topdan qiymət, topdan satış, yəni Azərbaycanın hər bölgəsinə çatdırılma eləyən mağazanın artıq filialı Xırdalanda gəlib əldə eləyə bilərsiniz. Yəni Azərbaycanda ən ucuz mağaza bizdə və artıq Xırdalanda fəaliyyətimizə 16 sentyabrdan başlayır. Topdan satış, ən ucuz qiymət bizdə və hər yerdə var. Sədərəydə topdan satış olan yəni mağazanın filialı artıq Lökbatanda gəlib əldə eləyə bilərsiniz və Xırdalanda. Lökbatan filialımız və Xırdalan filialımız artıq fəaliyyətinə başlayır.